Hoş gördük her birinizi değerli Kanal 13 izleyicileri. Hazırda biz 2019-cu ilin noyabr ayının 21-i günorta saatlerinde itkin düşmüş ve tam 47 gün sonra 2020-ci il yanvar ayının 6-sında vahşicəsinə yandırılarak qətlə yetirilen 10 yaşlı Nermin Quliyeva ve bu qətildə ittiham olunan artıq 2 ilə yaxındır məhkəmə prosesi devam edən İlkin Süleymanovun doğulub Boyabaşa çatdığı Dondar Quşçu kəndindəyik. Bəs bu kəndin sakinləri 128 nəfərin imzası ilə ölkə başçısı Cənab İlham Əliyevə, birinci xanım Mehriban xanım Əliyevəyə və bir neçə hüquq mühafizə orqanlarına məktub ünvanlayaraq həqiqətən İlkin Süleymanovun günahsız olduğuna inandıqlarını vurğulamışlar və ölkə başçısından İlkin Süleymanovun məhkəmə prosesini xüsusi nəzarətə götürməyini xahiş etmişdilər. Biz də Kanal 13 olaraq Dondar Quşçu kəndinə yollandıq. Kənd sakinlərinin fikirlərini almaq üçün, ümumiyyətlə kənd sakinləri necə düşünürlər? Həqiqətən İlkin Süleymanovun bu qətli törədəcəyinə inanırlarmı? Ümumiyyətlə, qətildən öncə Süleymanovlar ailəsini və Quliyevlər ailəsini necə tanıyırdılar? İlkin Süleymanov da qətildən öncə hər hansısa bir psixi problemlərini və yaxud hər hansısa bir şübhəli hərəkətlərini hiss etmişdilərmi? Sizsə, dəyərli dostlar, elə indi kanalımıza abunə olub, videolarımızı bəyənib, öz dəyərli fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Heç kimlə işi olmayan bir adam idi. Kiməsə ziyanlıq verəsə adam da öldü, nə bilim. İndi Allah qərətdir, belə şey elədilər, şərkin bir şey doğru aparsalar. Kənd sakinlərinin 182 nəfərin imzasından ölkə başçısına müraciət ünvanlanır ki, biz həqiqətən inanırıq ki, İlkin Süleymanov bu cinayəti törətməyib və ölkə başçısından məhkəmə prosesini xüsusi nəzarətə götürməyini xahiş etmişdir. Kənd sakin olaraq siz necə düşünürsünüz? Ümumiyyətlə, İlkin Süleymanov bu qətli törədə biləcək insan idi mi? İnanmıram. Ömür boyu olası deyil. Ailələrin çox yaxşı. Heç kimə işi olmayan bir sakin adamdır. Müəllim ailəsidir. Bütün kənd onun müəllimliyinlə danışır. Kənddə 5 müəllim varsa bir olur. Qətildən öncə 47 gün boyunca deyək də, Nermin Quliyeva 2019-cu il noyabr ayının 21-dən için düşmüşdü. 47 gün boyunca, yanvar ayının 6-sına qədər, İlkin Süleymanov da küçədə mi görəndə hər hansısa bir şübhəli hərəkətlərini hiss etmişsin? Heç bir hərəkətini hiss etmişəm. İlkin Süleymanov əvvəldən nəfər var, o deyə də hərəkət edir. Sakit bir adamdır, kimsə tövuna daşatan döyük, kimləsə sataşan döyük, kimləsə davası olmayan bir adamdır. Sakit bir adamdır, onu heç bir şey, əvvəl nətər olub, sonrası da elədi. Burası bu işdə onun xəbəri yoxdur. Yanvar ayının 6-sı günü Nermin Quliyevanın yandırılmış cəsədi aşkarlanan günü siz bu hissələrdə idiniz. Evdə olmuşum. İlkin Süleymanovun nə vaxt tutulduğunu eşitdiniz? 6-sı günü buradan çıxdı evdən, qızım ağrıyırdı. Evdən çıxdı, burada işıq yanırdı. Yoldaşım deyir ki, yol köpəcəklər, belə şey eləmə söhbətlə. Polis maşınları idi. Gəldik bura şeylərdə, dedilər ki, İlkin aparıblar, yoxdur İlkin. 6-sından sonra İlkin Süleymanov həbs olundu. 6-sı günə, bax, burada bu haqqı hesab olanda İlkin aparıblar. 6-sından sonra, ayın 10-una kimi, çünki hüquq mühafizə orqanları tərəfindən açıqlandı ki, İlkin Süleymanov yanvar ayının 10-u könüllü olaraq təslim olub. 10-una qədər İlkin Süleymanov buraxıldı mı? Ayşə, ayın 6-sında buradan axşam İlkin gedib, Məsələn, şeylə mən burada deyim, bu söz-söhbət olunan, İlkin aparır, ondan İlkin qayıtmıyıq. Onda buraxılmıyıq. Ona gəlmiyik bura. Çox sağ olun, Allah razı olsun. Ha, Əliyevə Zahid Oruç qızı. Dondar quşu sakiniyəm. Mən də İlkinin qonşusuyam. 30 ildir bu Dondar quşudayam. Bura gəlin köşmüşəm bu kəndə. Mən onun heç nəyini görməmişəm. Mən yalanan ona heç nə şər eləyəmərik. Biz nə deyə bilərik ona? Bizim 6-dən, 7-dən nəvələrimiz var. Heç və ona xəsirət yetirmədi. Nə oldu bu şərəfin qızını oldu? İlkin Süleymanov, siz yaxın qonşusunuz. Həm qohumuq. Köklərimiz də qohumdur. İlkin Süleymanov da, ictimaiyyətə belə bir açıqlama verildi ki, həbs olunanda. İlkin Süleymanov da hər hansı bir psixi problemlər olur. Yox, yox. Yox, yox. O, Lomonosov adına məktəb qutarıb. 10 il Moskvada.
Moskvada 10 il məktəb qutarıb. Onun o qədər kompüterin dalında oturub ki, o ona görə ilə olub. Onda heç bir psixik normallıq yoxdur. Heç nə yoxdur. Allah haqqı yoxdur. Bax, bütün televizorlarımızı, telefonlarımızı verək. O bir işləyə düzəldir, əlimizə verirdi telefonlarımızı. Sxeymasını, televizorumuzu da düzəldirdi. Elə bir şey qüsuru yoxdur onun. Hüseynov qətilə Cəmil qız. Bildiyiniz üçün bu yaxınlarda kənd sakinlərinin 182 nəfərin imzasından ölkə başçısı İlham Əliyevə müraciət olundu ki, müraciət olundu ki, biz kənd sakinləri olaraq inanmırıq ki, İlkin Süleymanov bu qətli törədə. Ölkə başçısından məhkəmə prosesini xüsusi nəzarətinə götürməyini xahiş eləmiş kənd sakinləri. Bir kənd sakin olaraq, qoyuncusu olaraq İlkin Süleymanovun siz nə düşünürsünüz? Allah haqqı, mən də 50 ildir buradayım Süleymanov. Qulan haqqı olar, bir, onun anasıyla mən bacıyam. Dədəsinlə də onun kimi bacı, oğlu da oğlum kimi Qulan haqqı. Bax, baş aşağı başlayırdı, salam arxala. Tövbə bir adama belə baxıb eləmirdi, çörəyin adı haqqı. Heçcə kimi, salam mələk güzəlim, yaxca elədilər. Tövbə Allah haqqı yaxşı. Mən onu zadı günahkar görmürüm. İlkin Süleymanovun cinayətkar olacağına inanmıyorum. Yox, Allah haqqı inanmıyorum. Mən də bir dənə söz deyim sənə. Mən o dəfə YouTube kanalına baxıram, mən o internetə. Baxıram ki, bu şərif deyir ki, bu cəmaatı 30 manata tutub. Əmbə Tövbə, özünün hörmətinə gedir bu cəmaat. Nə pul, nə para, şəhid analarına pul verir. Tövbə qərif seytaq, onun kimi maqqı. Hə, bəli. Mən bir qəpiyə almamışam, mən özüm əlimlə çıxış eləmişəm, getmişəm. Mən nə ki, mənə pul verir, yalan bizə şər atır ki, şəhid analarına 30 manat pul verir. Güclə gətirib çıxardır ora, ekrana çıxardır ki, onun ilkinə səs verin. Sübut eləyə bilərəm də, Allah haqqı sübut eləyə bilərik. Hamı deyir, madir, niyə Allah and içirsin, sən onun yerinə and içmə. Mən and içərəm onun yerinə. Allah haqqı, bax, bir günəm günahı yoxdur. O, biləsən nəyin qurbanı olub? Bu ki gözlərinin qurbanı. İlk gördüm. Ha? İlk gördümə qurbanı. İlk gördüm. Qapıdan açıbdır, həmən yoldaşımla gedibdir. Ayın 6-sı günü bu yazıq gəncəyə ölü yerinə gedib. Həmən bu maşına bax, o da ki, o maşına bax. 15 nəfər olur bu qazelin içində. 15 nəfərin içində bu da olub içində. Düşübdür, gəlib üçün yarısında aşağı 9-dan. Düşənə gələn çörək yiyib, 8-in yarısında eşiyə çıxıb, papırı çəkməyə dedə, atasının yanında papırı çəkmir. Çıxıb eşiyə çıxanda görür ki, duharın dibində yanır. Hə, yani yanında nə bilir ki, başına nə gəlecək? Gedir, görür ki, bu yanır. Qonşuları çağırıb, deyə, vay qonşular, gəlin bunu keçirəyin. İndi bir də sizdən belə bir söz sorsun. İlkin Süleymanovun yanvar ayı, 2020-ci il, yanvar ayının 6-sı, yox, 6-sı günü. İki gözünün qurbanı, 9-a işləmiş aparıblar. 6-sı günü tutdular, sonra bıraxdılar mı? Yox. Şey, bax, bu şey var, rəis var ha. Mən də özüm şahidiyəm. Rəis dedi ki, o yazıq dedi ki, ilkin dedi ki, mən gördüm. Gördüm dedi, bunu eləcə dedi, bunu tutun, aparan maşına soğun, bu deyil, gördü daha heç, heç də soruşmuyum. Yazıq rejin çəkələkdə, kim anahtıqdır çəkələkdə gedib bu adam. Qoymadı çəkələyini də dəyişməyə, Allah haqqı, bax. Biz qavrsanıqdan, gələndə örürük, gəliyi basıq ki, aparıb. Nə qavrsanıqa? Qavrsanıqa, axşam 9-a işləmiş aparıb. Onda şey eləyib, niyə olmur? Özünüzü təqdim edin. Tamam, Ünər Mənəskər ol. Donlar qüsusu. Qonşuyam bunları. Siz necə düşünürsünüz? İlkin Süleymanov həqiqətən bu qətli törədərmi? Və ümumiyyətlə, Süleymanovlar ailəsinin kənd sakini olaraq necə düşünürsünüz? O ailə kimi ailə Azərbaycanda yoxdur. 6 dənə alı təhsil uşaq var. Bu bir. İkinci. Qaldı, ikinə qalanda. Qapı onların içində ən pampağı parıdı düzəsdir. Tanış da parıdı. Onu ilkin kəsmək qabiliyyəti yoxdur. O, mədənin təmiz oğlandır. Kim atır, çər atır onu. Bir dənə sizi tüyüqü kəsməyə ürək eləməyəniz. İndi gör, mənə deyəndə, sən bunu bir anan götürməsin ki, mən nə deyirəm ki, onun para o da düzəsin, kəsməyə qabiliyyəti yoxdur. Ancaq arı təhsili var, savadı var, bilik var, qanacağı var. Başa düşdüm, mən dediyim. Allahın yazığı idi, gəldi, tora düşdü. Allah vasitəni öyrəsin. Bu bir çizdi, bəyək gəlin dedi ki, nə tər ora, bu gedən adamlara 30 manat verirlər. Mən qoca ki, mənə günə qalmışam ki, 30 manat alıb ki, deyəm.
Bunu bir Nermin Gülyeva'nın cəsədaş çağıranan gün siz bu ərazidə. Mən bu ərazidəydim. Aha, biraz gec gəldim. Biraz gec gəldim ki. Süleymanov həbs olunanda siz gördünüz mü? Yox, neçə dəfə görmədim. Mən malın içində idim. Akşam qaranlıqda. Çıxanda gördüm. Sattım. Işık buralar alem başını ötü. Ha, geldi. İlçin Süleymanov'un həbs edildiğini eşittiniz de. Bəli, 6 gün həbs oldum. 6 gününden sonra İlçin Süleymanov. Yok yok yok, gayet hiç. Hiç görüş de vermiyorlar Allah yazın. Şöyle de vermiyorlar. Toba gelmiyor işte ya. Prokuratörle tercihli gayrı kanun nerede? Biz boşa düşmüyoruz. Ha, böyle. O cinayet eləyici adamdı. Sabahtar təhsili olandı. Tədəsi yazık. 10 il Moskvada olub, ayaqa o. 10 il Moskvada olub, o bir dənə şey eləməyib. Bax, kiçidən gedəndə qız uşağı kimi bu baş aşağı gedib. Heç kimə deməyib ki, sabahın xeyir tuandığına heç kimə. Bax, Allah haqqı, mən onun yerinə danışıram. Bax, burada qonşu yox da. Neçə qız uşağı var, nə oldu buna, qatil olmadı. Bu ilkin, bu Nərimin haqqı hesabında qatil oldu. Allah haqqı, mən onun yerinə danışıram, bax. Ayın 6-sı günü saat 9-a işləmiş onu aparıblar. 9-a işləmiş bu olub. Maşınlar gəldi, polis maşınları gəldi. Gələndə yığışdı, qonşular sordu hamı. Dedi, nə olub? Dedilər, bu Nəmini gətirib cəsədini bura tutublar. Orqanlar tərəfindən ayın 10-u günü, yanvar ayının 10-u günü açıqlama verildi ki, İlkin Süleymanov özü yanvarın 10-u. Yalanlar dedilər ki, yavaşlar. Burdan yalandan tutdular, apardılar. Dedilər ki, bunun yalandan izahat alıb qayıdıb göndərəcəyik. Rezin 2 manatlıq çəkələklə göndəriblər. Qoymayıblar əyini də dəyişməyə. Dedi, izahat alıb göndərəcəyik. O izahat almaq, bu izahat almaq onu apardılar orada. Bir dənə otağa salıblar. Heç kim də yanında olmayıb bunun. Bir dənə otaq kimi şeydir. Heç belə şıx da qoymayıblar ki, qoy burada içəridə dursun. Canınız sağ olsun, ayaqlarınız var olsun. Xoş gördük, özünü təqdim edin içində. Məmmədov Zaman. Dondar quşçu kənd sakini. Sizə belə bir sual verim də. Dondar quşçu kənd sakinlərinin 182 nəfərin imzasından ölkə başçısına müraciət ünvanlandı ki, biz həqiqətən inanırıq ki, İlkin Süleymanov qətli törətməz və ölkə başçısından məhkəmə prosesini xüsusi nəzarətinə götürməyə xahiş olunmuşdur. Bir kənd sakin olaraq siz necə düşünürsünüz? İlkin Süleymanov həqiqətən bu qətli törədərmi və ya Süleymanovlar ailəsini necə tanıyırdınız? Süleymanovlar ailəsini çox gözəl tanıyıram. İbrahim müəllim mənim müəllimim olub, çox gözəl müəllim olub. Fizika müəllim olub. Mən o ailədən elə bir şey gözləmirəm, elə bir şeyə inanmıram. İlkin Süleymanov qətli törədəcəyinə inanmırsınız? İnanmıram. İlkin Süleymanov haqqında fikirlərinizi almaq istəyirik. Bildiyimiz kimi siz də yəqin ki, siz kənd sakinləri ölkə başçısına müraciət ünvanlamış ki, biz həqiqətən inanırıq ki, İlkin Süleymanov günahkar deyil. Biz də kənd sakin olaraq, canlı olaraq sizdən fikrinizi almaq istəyirik ki, siz nə düşünürsünüz? İlkin Süleymanov həqiqətən bu qətli törədərmi? Ümumiyyətlə, Süleymanovlar ailəsini necə tanıyırsınız? Yox, Süleymanovlar ailəsi hamısı savaddır, ailə savaddır, yaxşı adamlardırlar. Onların bir nəslində bir dənə Pirçeniyada ola bilməz. Yaxşı nəsildilər. İndi Allah şey nətər deyim. İlkin Süleymanovun bu qətli törədəcəyinə. Yox. Yox. İlkin Süleymanovla neçə dəfə mən avtobusda qavaqlaşmışam. Başını qaldırıb heç adama da baxmır. Elə bir uşaq idi. İctimaiyyətə belə bir açıqlama verilmişdi. İlkin Süleymanov həbs olunanda. İlkin Süleymanovda hər hansı bir psixi problemlər olur. Siz də dəfələrlə deyirsiniz ki, avtobusda yolu getmişik. Hə. Hiss etmişsinizmi ki, İlkin Süleymanovda həqiqətən psixi problemlər var və yaxud bir şübhəli hərəkətlər var? Yox, elə şübhəli nə psixi onun şeyi yox, xasiyyəti yox, nə də elə problemli adam deyirlər. Onların nəsilinə də ki, söz ola bilməz. Onlar hamısı ziyalı adamdırlar, yaxşı adamdırlar. Mən 72-ci ildən bura gəlmişəm, amma onlarda bir dənə şey anlamamışam da, işitməmişəm də. Çox sağ olun. Sağ olun. İlk öncə özünü təqdim edin. Mən Zeynalov Rafiq Əhmədoğlu kənd sakini. Dondarquşu kənd sakini. Belə deyək, kənd sakinlərin 182 nəfərinin imzasına ölkə rəhbərinə İlham Əliyevə müraciət ünvanlandı ki,
Biz kənd sakinləri olaraq həqiqətən inanırıq ki, İlkin Süleymanov günahkar deyil. Və bu məhkəmə prosesini xüsusi nəzarətə götürməyini xahiş eləmişdir. Kənd sakini olaraq siz nə düşünürsünüz? Ümumiyyətlə Süleymanovlar ailəsi haqqında nə deyə bilərsiniz? Və İlkin Süleymanovun həqiqətən bu qətli törədəcəyinə inanırsınız kənd sakini olaraq? Mən də kənd sakini olaraq inanmıram. Bütün cəmaat kimi. Yəni, onların ailəsi ziyalı, savadlı, oxumuş adamlardır onların hamısı. Kənddə də bir 5-6 normal ailələr varsa, onların biri də Süleymanovlardır. Vallah, mən şəxsən inanmıram ki, o qətli törətsin, o hadisəyi eləsin ilkin. İctimaiyyətə İlkin Süleymanov həbs olunanda belə bir açıqlamalar verilmişdi ki, İlkin Süleymanovda hər hansı bir sıxı problemlər olur. Qətildən öncə siz eşitmişsiniz ki, həqiqətən İlkin Süleymanovda hər hansı bir sıxı problemlər və ya şübhəli bir hərəkətlər var? Xeyr, şübhəli bir hərəkətini görməmişəm. Elə bir şey olmuyor. Çox sağ olun. Sağ olun. Dünyədə imam öyrədir, nur köşəsidirlər. Bir insanın töyğünə daş atmayıqlar. Çox yaxşı ailədir. İbrahim də, məktəbdə ən birinci müəllim olub. O da sənəsmə, xalırdı, o da uşaq. O da məktəb müəllim. Ən birinci müəllim olub. Hər biri qədər. Arvadı da yaxşı adam idi. İbrahim müəllim məktəbdə ən birinci əla müəllim olub, parmaqla göstərilən. Ondan sənə qurban olun balaları da ki, imam öylədi nur kündəsi. Qızları, oğlu, o ailəyə söz yoxdur. İkinci oğlum var onun başı üçün. Allah haqqı. Bax, belə çox yaxşı ailədi. Canlara qurban eləyərsən. Anın atası anası deliydi. Bir insanın quşuna bir daş atmırlar. Onlar çox yaxşı ailədilər. Bu saat o İbrahim müəllim durur. Elə gözəl insandır, elə gözəl candır, arvadı, özü. Adamdan ötürü bir insana bircə şey eləyib, bircə çöp vurmuş. Çox yaxşı ailə olub. Söz yoxdur ona. Siz necə düşünürsünüz Aynənə? Hay? İbrahim müəllimin oğlunun bu qətli törəcəyinə inanırsınızmı? Onu belə özgə adam öldürüb gətirib, onu möyünü yanına tolayıb, onu möyü yıxsın. Onlar da görəndə bundan yazıqdan görüblər. O gədə Moskvada oxuyurdu, yeni gəlmişdi. Dədəsi xəstə idi, dədəsinin yanına gəlmişdi. Gəldi başına o hadisə gəldi. O gədə dünyada onun ailəsindən elə şey çıxmaz. Əmsi söhüm var, o da elədi, meskom olub kəndə. Bütün kəndə onun başına andı ki, o qədə də çox, onlar da çox axıllı olanlardır. Ağır, insan, qanacaqlı, mərfətli, elə ailədən elə şey çıxmaz. O ailəyi suya qoyub içməklə lazımdır. Çox yaxşıdır. İbrahim müəllim məktəbdə ən birinci müəllim olub. Adı, sanlı, qəşəng. Mərfətli oğlandı, balaları da gən onu kimi, qızları gən onu kimi. Qızı katib dursun, dursun katib olub ölkətdə. Ailə, yaxşı belə, söz yoxdur, balalarımın başı üç olaraq söz yoxdur. O şərə düşüb, böyükdənə düşüb o. Sağ olun, Allah köməyin olsun. İlk öncə özünü təqdim edin. Mən Zeynəlova Şöhrət, Telman qızı. Dondurquşlu kənd sakinisi. Necə düşünürsünüz? İlkin Süleymanov həqiqətən bu qətli törədərmi? Yox, yox, heç cürə inana bilmirik ki, İlkin elə İlkinin elə bir şeyləri ortaya çıxa. İnana bilmirik. Yəni ki, o elə insan heç cürə qatil ola bilməz. İnanmırıq, biz də inanmırıq. Ümumiyyətlə, Süleymanovlar ailəsini qətildən öncə necə tanıyırsınız kənd sakin olaraq? Çox yaxşı, çox yaxşı. Onların ailəsi, nəsli gözəl, hamısı yaxşı insanlardır, çox yaxşıdır. İnanmırıq ki, öyle bir insan qətil törədi. El ağsaqqalı kimi. Çox yaxşı, ali təhsilli, hamısı yaxşı. Nəsil, ümumiyyətcə nəsli, hamısı yaxşıdır. Xoş gördük, özünü təqdim edin. Əyubov Elbəniz, Əlixan qızı. Dondarquşçu kənd sakini. Dondarquşçu kənd sakini, özüm də müəlliməyəm. İlkin Süleymanovun bu qətli törədəcəyinə həqiqətən inanırsınız? Biz
İlkin Süleymanovun atası müəllimlər müəllim olub. Bizim də müəllimimiz olub. Həmçinin eyni zamanda müəllim yoldaşımız olub. Və iki evladı, bir gəlini bizlə bir kollektivdə işləyir. Heç kəs deyə bilməz ki, onlar haşiyədən kənara çıxıb neysə bir kəlmə söz danışmış olur. 40 ildir mən o kollektivdə işləyirəm. Yəni, daha doğrusu zamanəm peyğəmbər desək, İlkinin atasına daha düzgün olar. İlkin özü o qədər savadlı, o qədər yaxşı, təmkinli. Hər şeydə seçilən, həm əxlaqınla, həm oturuş duruşunla, hər şeyinə seçilən biri oldu, həm də savadınla. İctimaiyyətdə belə bir açıqlama verilmişdi ki, İlkin Süleymanovda qətlin üstü açılandı ki, İlkin Süleymanovda hər hansı bir psixi problemlər olub. Heç bir psixi problemi yoxdur, sadəcə olaraq bu adam o qədər ağır adam idi, başını yerdən qaldırıb, kimsə özünə baxmayırdı. Bu, belə bir adamdı. O da onlara genetik əlamətlərdir, nəsildən ötürülmüş bir şeydir. Xoş gördük, özünü təqdim edin. Əliyevə Zərxara Həmid qızı, Dondar quşu kənd sakiniyəm. Bildiyiniz kimi, kənd sakinlərinin 182 nəfərin imzası ilə ölkə başçısı İlham Əliyevə müraciət ünvanlandı. Bəli. Biz həqiqətə inanırıq ki, İlkin Süleymanov günahkar deyil və məhkəmə prosesini xüsusi nəzərətə götürməyini xahiş edirəm. Bəli, bəli. Siz kənd sakin olaraq İlkin Süleymanovu necə birisi kimi tanıyırsınız və həqiqətən inanırsınız ki, İlkin Süleymanovu qətli törədir? Biz, mən bir kənd sakini olaraq İlkin Süleymanovun ailəsini və İlkini çox yaxşı tanıyıram. Ailəsini, birinci ailədən başlayıq da, ailə kiçik bir devlətdir. İbrahim müəllim mənim müəllimim olub. O cümlədən bizim hər birimiz, hər bir yetişməyi, müəllimlərin yetişdirməsi bu səviyyə gəlib çatmışıq. İbrahim müəllim ziyalı bir müəllim olub, ziyalı ailəsi olub. İlkin də o cümlədən ziyalı bir uşaq olub, gözəl bir uşaq olub. O, bir də görürdün, hüzur yerinə gedirdik, toy məclislərində iştirak edirdik, kəndi xeyrinə, şəhərinə yarayan bir insan idi. Ona görə ki, atası, anası pensiyonar idi. Bu ancaq evdə hər işə bu gedərdi, hər işə. Bir də sizin sualınıza rəğmən bir cavab verim mən. Əgər ruhu xəstə olan İlkin... Elə ora gələcəkdir ki, hə, İlkin, bir açıqlamaya yarmamış. Güya ki, İlkin ruhu xəstədir. Ruhu xəstə olan bir şəxs. O vaxtlar Sovetin vaxtında mən də məktəb qutarmışam, mən də institut qutarmışam. Hər bir sinifdə bir məktəb üzrə demək olar ki, iki nəfər qızıl medalla orta məktəbi qutarırdı və Moskva kimi yerdə gedib oxuyurdu. Bu insan əgər ruhu xəstə idisə, bu necə getdi oxudu Moskvada və Türkiyədə işlədi, orada oxudu, savadlandı, alimli dərəcəsinə çıxdı. Belə bir şey mümkündür, xalan sağ qurban. Bizim kənddə elə bir şey ola bilməz. Nəzə, bunu ancaq ailəsi yaxşı bilir, özləri yaxşı bilir. Biz günü büyündə də qorxu içində yaşayırıq. Çünki görəsən, ay Allah, əsl cinayətkar haradadır, necədir, nə cürdür? Biz burada nə adla ki, sabahsa, bax o hadisəni... O hadisəni mən də görə bilərdim. Çıxardım, görərdim ki, orada bilir. Deməli, onda mən eləmişəm cinayəti. 10 yaşında bir uşaq da görərdi, qaça-qaça gələrdi ki, ay ata, ay ana, orada nəsə yanır. Onda onu da uşaq eləmiş olar. Biz heç nə tələb eləmirik. Biz ancaq onu tələb eləyirik ki, əsl cinayətkar üzə çıxsın. Burada İlkinin heç bir günahı, heç bir suçu yoxdur. İlkin ancaq gözünün qurbanı olur. Gök görür bu işi. İlkinin günahı yoxdur bu işi. Hüseynova Tahirə Zirəddin qızı. Onlar qüsusən sakinsiniz. Aha, bu kəndi sakini. İlkin Süleymanov həqiqətən qətli törədərmi? İlkin Süleymanov, ümumiyyətən Süleymanovlar ailəsini, Qulyevlar ailəsini yox, necə yox, tanıyır? Onlar elə bir ailədir. Onlar ən seçilib sevilən ailədirlər. Hamı aliyyə hörmət bəzi. Biz demirik İlkin qatildir. Demirlər mi İlkin qatildir? Subut eləsinlər. Biz də bilək ki, İlkin qatildir. Subut eləsinlər ki, İlkin qatildir, hamı da bilsin ki, o qatil. Əgər İlkin qatil döyüksə, biz də qorxuruq, vallaha qorxuruq. Düşünürsünüzmü ki, həqiqətən İlkin Süleymanov qatil? Yox, yox, yox. Mümkün ola bilməz ki, bu işin... İlkinin ailəsindən, özündən yox. Amma o tərəfdən hə, gözləyirik. Valla İlkin elə bir oğlandı ki, İlkin yolla gedəndə salam verməyirdi adama, tuandığına. Başını qaldırıb bir dənə qızın gəlinin üzünə baxmayırdı adam. O nətər qatil olur? Elə ailənin uşağı döyür, elə ailə döyür. Hələ heç kim deyə bilməz ki, onların ailəsində nəsə kiməsə bir pislik deyəsə, nəsə bir hadisə olur. Əgər İlkin xanımdır, əgər İlkin cinayətkardırsə, 47 gün evdə uşaq saxlayıbsa, nə təri? 47 gün saxlayan uşağı öldürdü, qapısının ağzına tulladı bunu. Bir dənə uşağa zibili verirsən ki, ay uşaq, apar, xırdaca bir şəhərçəyə çıxayım. Ay uşaq, apar bu zibili çölədir. Uşaq gətirir onu həyatının qapısında tutulamaz ki.
Çölə aparıb çölə tutulacaq, qonşunun həyətinə tutulacaq. Bu başqa məsələ. Əgər bunu ilkin eləyibsə, 47 gün saxlayan bir oğlun 47 sübutu yox. Bir dənə sübutu ortaya qoysun ki, bəli, bu işi günahkardır, ilkin eləyib, bu hadisəni ilkin törədib. Mən hər dəfələrlə məhkəmədə oluram, gedirəm, gəlirəm. Məhkəmə bir hörümçək torudur. Mənim şəxsən xoşum gəlmir, o da vədə vermişəm, məhkəmə elə bir sifarişli gedir. Mən həmişə sözümü demişəm, deyəcəm də. Sifarişli gedir. Toyuğunu axtarıyım, nə təyirmiş 47 gün uşaq idi. O adam heç belə... Küçədə gedim, mən də bir anayım. Əgər hər kimisi evladınındır, nanın ucuna daş deyilsə, o ana, o an, əgər onun evladı itibsə, onlar nə tər o sərbəst bu kətdə hərənir, o yolla keçib gəlir. Bir ana kimi onun məsuliyyəti yoxdur ki, görüm ki, mənim uşağım, əgər mənim uşağımın cinazəsi rax bizdən, rax işimizdən, əgər onun uşağının meydi oradan tapılıb, düzdür mə? Oradan keçib gedir, sərbəst belə keçir, belə keçir. Nə tər onun bir ana kimi ruhun cimir ki, mənim uşağım burada qatılıb, burada tapılıb meydi. Nə tər oluruq? Yox, hey. O uşaq yandırılan günü bütün kənd oradaydı. Bütün kənd. Amma bunlardan nə əmi var idi? Əmi neçə saatdan sonra gəldi? Ana gəlmədi, ata gəlmədi. Ana gəldi, yanından keçdi, nənəsi gilə getdi. Nə tər, təm onun uşağı idi. Bu ana fəryadını bu yanğının üstünə özünü atmadı. Niyə, vay, qışqırmadı, bağırmadı, özü göyə iynə vuruldu, yatıldı. Belə şey olmaz, qardaş, bu sadəcə... Nə tər deyirlər, devlətimizi allatmaqdır. Bir dırnaq arası burada məmurlarımız var. Bunun arxasında duran onlardır. Biz kənd cəmatı olaraq prezidentə də müraciət eləmişik. Hər yerdən bəri müraciət eləmişik. Bu işin arxasında duracaq və ölənə təndə durmalıyıq. Bu hadisə sabahsı gün hamının başına gələ bilər. Hamının başına gələ bilər. Hamının nəvəsi var, oğlu var, qızı var, uşağı var. Hamının bu cinayətkar tapılmalıdır, ortaya çıxmalıdır cinayətkar. Hər kimdirsə. Sağ olun, siz de sağ olun, Allah razı olsun. İlk önce özünü təqdim edin. Hüseyin Əsrəddin Məhmədoğlu. Dondarquş kənd sakinçisi. Bildiyiniz kimi kənd sakinlərinin 182 nəfərin imzası ilə ölkə rəhbəri İlham Əliyevə müraciət ünvanlandı ki, biz həqiqətən inanırıq ki, İlkin Süleymanov bu qətli törəcəyinə inanmırıq, günahsızdır. Və ölkə başçısından məhkəmə prosesini xüsusi nəzarətinə götürməyini xahiş eləmişlər kənd sakinləri. Siz necə düşünürsünüz? Həqiqətən İlkin Süleymanov bu qətli törədərmi? Və ya qətildən öncə hər hansısa bir şübhəli məqamlarını hiss etmişsiniz İlkin Süleymanovda? Mən öz fikrim deyirəm ki, İlkin Süleymanov, mən öz fikrim deyirəm ki, bu adam belə şey elə bilməz. Eləməz. O heç nədən getdi. Heç nədən getdim. Mən şəxsən Qurana əlimi basarım ki, ikinin bu işdən xəbəri yoxdur. Belə deyək, qətildən öncə İlkin Süleymanovda hər hansı bir psixi problemin olduğu açıqlanmış ki, ictimaiyyətə İlkin Süleymanovda psixi problemlər olub. Siz hər hansı bir psixi problemlər İlkin Süleymanovda hiss etmişsinizmi? Və ya hər hansı bir şübhəli məqamlar? Yox, o adam deyəsəm, belə deyim də, o adam çox sakit adam idi. Hər kim desən, sakit adam idi adam. O adamı, mən şəxsən deyirəm ki, o adam kimisə tüyonu bir dənə daş atdığını mən eşitməmişəm. Çox sakit adam idi onlar. Prosta heç nəsə qurban getdi kimisə yerinə. Çox sağ olun. Sağ olun. Salam, xoş gördük. Salam, xoş görmüşük. Siz də xoş gəlibsiniz. Qulyeva Şərafət Heydər qızı. Bildiyiniz kimi, Dondarquş Tükən sakinlər 182 nəfərin imzasından ölkə başçısı İlham Əliyevə müraciət ünvanladı ki, biz həqiqətən inanırıq ki, İlkin Süleymanov bu qətli törətməz və məhkəmə prosesinin şəxsi nəzarətinə götürməyini xahiş etmişdir. Bəli, biz də imza atmışıq. Bizim də imzamız var. Necə düşünürsünüz? Həqiqətən İlkin Süleymanov bu qətli törədərmi? Yox, valla. O ailədən, o ailə nədir? O nəsildən çıxmaz. O ailədə ki, mən deyərəm, bəlkə də Azərbaycanda nümunəvi iki dənə ailə varsa, birincisi o ailədir. İbrahim müəllim də kəndimizdə müəllim işləyir, hamı da tanıyır, onu hamı hörmət bəsləyir. O cür ailədən heç vaxt elə bir şey çıxmaz. Yəni ki, o ailəyə, o nəsliyə yaraşmayan bir şey idi. Bu, nətər deyimi, bu böhtan, bu şər. Hamı da bilir ki, o ailədən elə bir şey çıxmaz. İlkindən də ki, heç çıxmaz. İlkin, yəni gözümüzün qabağında böyümüş, məndən haradasa 4-5 yaş böyük ilkin. Mən lap yaxından tanıyıram onu. Belə uzaqdan qohumluq əlaqəmiz də var. Yəni ki, o xeyirdə, şəhərdə, hər yerdə görüşdüyümüz bir adamdır da. O ilkin
Yəni ki, gedib sən onunla salamlaşsan, o saat tərəf gələr, salam verər. Yox, sən ona salam verməsən, o həyatı boyu başını qaldırıb üzünə baxmaz ki, burada kimsə var. O cür ağıllı, kəmallı bir uşaqdır. İctimaiyyətə belə bir açıqlama verildi ki, İlkin Süleymanovda hər hansı bir psixi problemlər olur. Yox, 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 həyatı boyu. Onda psixi problem olsa, bax o uşaq itib deyilən vaxtda, bir qohumun toyuydu da, bu Nərmin Şadlıq evində. Orada həmin adam biz getdik siyahı yazırdı. Ciyər axşamına getdik, ciyər axşamında da oradaydı. Həmin vaxtlar hər hansı bir şübhəli məqamlarını, şübhəli yox, hərəkatını yox, yox, heç. Öz aramızda, əgər o uşağı orada saxlamış olsaydı, ciyər axşamında gedib, biz hələ onu orada qoyduq, gəldik. O birisi qohumları var idi, onlarla getmişdilər. Biz onu orada qoyduq, gəldik. Əgər onun orada o qızı saxlamış olsaydı, o ciyər axşamında saat 1-2-yə qədər nətər otururdu. Üstəlik də səhər tezdən biz gedəndə o toydaydı, Şadlıq evində idi. Biz yenə onu orada qoyduq, gəldik, bu siyahını təhvil verib sonra gələcəkdi. Bu nətər, o 1000 nəfər, 1200 nəfər toy olan bir böyük bir toy idi. Ağıl cəhətdən nəsə bir problemi olan adam gedib o siyahı da otuzdura bilərdilərmi? Oturardımı? Yox, yox, mən həyatı boyu o uşaqda hər hansı bir çatışmamazlıq, hər hansı bir problem heç nə görməmişəm. Qəfli törəzləyinə də inanmışsın. Nə təri? Yox, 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 həyatı boyu. Heç vaxt elə bir şey eləyəsi bir insan deyil. Sağ olun. Sağ olun, Məlik, xoş gəldin. Sağ olun, Məlik. Üçüncü özünüzü təqdim edin, zəhmət olun. Həsən Ovadı, Tofuqoğlu. Dondarquşçu sakini yerinə. Bildiyimiz kimi, kənd sakinləri 182 nəfərin imzası ilə ölkə başçısı İlham Əliyevə müraciət elədi ki, biz həqiqətən inanmırıq ki, İlkin Süleymanov bu qətli törədə və xahiş etdilər ki, məhkəmə prosesini ölkə başçısı xüsusi nəzarətinə götürsün. Siz necə düşünürsünüz? İlkin Süleymanov həqiqətən bu qətli törədə bilərmi? Və ya qətildən öncə İlkin Süleymanovda hər hansı bir şübhəli məqamları gördüyünüzdə hiss etmişsinizmi? Heç bir şübhəli bir şey görməmişəm onda. Yəni, belə götürəndə şəxsən mənim özüm də istəyirəm ki, onun kimi bir oğlu olam. Çünki bir adamın dalından o boyda millət getməz ora. Hamısı öz cibindən, hamısı öz xərcindən gedir ora çıxır. Hamı da gözləyir ki, indi azadlığı verilsin. Çünki mənim özümün də körpə uşağım var. Mən bu dəqiqənin özündə də aparıram, məktəbə qoyuram, məktəbdən də götürüb gəlirəm. Və bu dəqiqə yoldaşım mənim orada gözləyir ki, uşaq məktəbdən çıxsın, götürsün, gəlsin. Hamı qorxur ki, əsl cinayətkar kimdirsə çıxsın ortaya, tapsınlar, çıxarsınlar ortaya. Bir günahsız adam niyə yatmalıdır içəridə? Şəxsən, mən özüm dəfələrlə getmişəm Gəncəyə, məhkəmədə getmişik ora, bıraxmırlar ki, kənd camalı kimi, kənd sakini kimi baxaq görək proses nədir, nədir. Hamımız şahid olaq ki, fakt əsr qatı kimsə, ilkindirsə ilkin kimi tutsunlar, salsınlar içəri. Yox, ilkin dövrsə bir günahsız adam niyə salmadılar içəri? Artıq 2 ilə yaxındır məhkəmədə. 2 ildir, hə, 2 ilə yaxındır da, yanvarda, yanvarın 6-sına aparıblar elə. Bir də bu sualı verim. Hələ də eləcə də qalır. Orqanlar tərəfindən yanvar ayının, 2020-ci ilin yanvar ayının 10-u açıqlandı ki, İlkin Süleymanov 10 yanvarda gəldi könüllü olaraq təslim oldu. Siz nə eşitmişsiniz? Yox, 6-sı gündən aparılıbdır. 6-sı aparıldı. 6-sı gündən aparılıb, bıraxılmıyıb. Yox, apardılar, ondan sonra bir şey dalınır. Heç kim nə bıraxmadılar, nə bir şey eləmədi. Yanvar ayının 6-sından? Yanvar ayının 6-sından gedib, yoxdur. Oldu, çox sağ olun. Siz də sağ olun. Xoşurdu, özünüzü təqdim edin. Həsən Obbillah, Dondarquşçu sakini. Bildiyiniz kimi, kənd sakinləri, Dondarquşçu kənd sakinləri 182 nəfərin imzası ilə ölkə başçısına müraciət ünvanlandı ki, biz həqiqətən inanırıq ki, İlkin Süleymanov günahkar deyil və məhkəmə prosesini xüsusi nəzarətə götürməyini xahiş etmişdir. Bir kənd sakini olaraq siz nə düşünürsünüz? İlkin Süleymanov həqiqətən bu qətli törədə bilərmi? Biz ona inanmırıq, kənd inanmır, ona heç kim inanmır, ona elə şey eləyə. Çünki onun heç kimə pisliyi olmayıb. Uşaqla, uşaq kimi, böyüklə böyük kimi, hörmət, hörmət kimi belə rəftar eləyirdi. Ondan elə şey biz gözləmirik. Belə deyək də, ictimaiyyətə belə bir açıqlama verilmişdir ki, İlkin Süleymanovda psixi problemlər olub. Siz həqiqətən inanırsınız ki, İlkin Süleymanovda belə bir psixi problemlər olub və ya qətildən öncə İlkin Süleymanovu gördüyünüzdə hər hansısa bir şübhəli məqamları hiss etmişsiniz ki, İlkin Süleymanov özünü şübhəli aparır? Ondan bir şübhə mən görməmişəm, onu az-az görünürdü. Onu mən heç bir şübhəsini görməmişəm. Yəni, heç kimə dəyib dolaşanda toxunamdı. Bu qədər. Sağ olun. Sağ olun. Salam, xoş gördük. Salam. Üçün özünüzü təqdim edin. Rəfal Məmmədov, Dondarquşu kənd sakini. Hücum, hücum.
Bildiyimiz kimi kənd sakinləri, Dondar Quşçu kənd sakinləri 182 nəfərin imzası ilə ölkə başçısına müraciət ünvanladı ki, biz həqiqətən İlkin Süleymanovun günahsız olduğuna inanırıq və məhkəmə prosesinin xüsusi nəzarətə götürməyini xahiş etmişlər. Kənd sakin olaraq siz nə düşünürsünüz? İlkin Süleymanov həqiqətən bu qətli törədə bilərmi? Və yaxud belə ictimaiyyətə belə bir açıqlama verildi ki, İlkin Süleymanovda hər hansı bir psixi problemlər olub. Və ya qətildən öncə deyək, hər hansı bir görəndə şübhəli məqamını hiss etmişsinizmi? Kənd sakin olaraq nə düşünürsünüz? Siz dediniz, canınız sağ olsun, 180 neçə nəfər idi? 182 nəfər. 182, 183-185-ci adamla da mən deyərəm ki, kənddə yaşayan hər bir adam deyə bilər ki, həqiqətən inanmıram ki, mən ilkində o cürət, o əqidə, o şey olsun ki, o hünər onda şey olsun. Mən də eşitmişəm, bu kəndin sakiniyəm və mən də onlara qoşuluram, onlara dəstək verirəm ki, həqiqətən ilkin günahsızdır. İlkin mən deyərəm ki, əgər günahı varsa da, yoxdur. 100% mən buna özüm əminəm. Mən indi bu yayımlanacaq yayınsın. Mən utanmıram, nə də heç kimdən qormuram, heç kimdən çəkinəcəyim yoxdur. Burada qorxulu bir şey də yoxdur. Amma ki, bir vətəndaş olaraq, bu kəndin sakini olaraq, mən inanmıram ki, o qətildə onun əli olsun. Belə bir açıqlamalar verilmişdi ki, İlkin Süleymanovda hər hansı bir psixi problemlər olub. Yəni, belə bir şeylər həqiqətən olmuşdu mu? Yox, əzizim, gə belə deyək də, deyirlər ki, İlkin Süleymanov psixi problem olub. Həkim, hər yerdə həkimdir, həkim apokrat anında itir, ondan da keçəndə hər yerdə həkimin rəyi nəzara alınır. Əgər bunda şey olsa, həkim birinci buna şeylərdir. Ondan keçəndə mən deyirəm ki, İlkində o cürət yox ki, bir dənə cücənin başını kəsin. Nə də ki, kəndin çıxacağı bütün yol onların mal örüşə gedəndə oradan gəlir, su onların qapısından gəlir. O heyvan, ayıqda olsa, görməkdən, o asfalta sıçanda, o şeyləndə, o adam deməz ki, heyvanın oradan hali. Kimliyindən asılıq olmayaraq, sənin həyatına, məmiyyətindən heyvan keçsə. İlkin Süleymanovun qətli törədəcəyinə qısa konkret olaraq inanırsınız? Yox, mən inanmıyorum. Qətli həqiqətən İlkin Süleymanovun? Yox, mən Allah haqq ədalət o nərminə də rəhmət eləsin. Mən onun tərəfdarıyam ki, yəni ki, haqq ədalət üzə çıxsın. Əsl cinayətkar üzə çıxsın. Haqq yerini tapsın. Onda bütün bu 9 milyon, 10 milyon Azərbaycan vətəndaşı həqiqətən görsün ki, cinayətkar kimdir. Əgər ilkindirsə də, mən bax, 99% deyirəm ki, o adamın o işdə xəvarı yoxdur. Amma üzə çıxmağı daha da yaxşı olar ki, hamı bu el Azərbaycan görək ki, bu haqsızdır. Amma onun da o şey, nə tərdimi, üzə çıxmağının mən tərəfdarıyam ki, o əsl cinayətkar, o nərminin nə qız uşağı, bir də oğlan uşağı, az yaşlı uşaq, Allah rəhmət eləsin, başına bax, belə faciə iş gəlib, əsl həqiqət, həqiqət üzə çıxsın, biz də onun tərəfdarıyam, biz də kənd camatı olaraq hamı, tək mən yox, 189 yox, bəlkə də 589 nəfər burada. Kimlə soruşsanız, eyni sözü deyər. Oldu, çox sağ olun. Sağ olun. Dil ədəbiyyat müəllimi olmuşam. Bəli, mən müəllimə edəyim, indi pensiyadayam. 7 il ona dərs demişəm, tək ona yox, o ailənin, evlatlarının hamısı təsadüf elə gətirib ki, mənim növbəmə düşüb. Atası məktəbimizin məşhur, respublikada məşhur müəllimidir. İlkinin özü sinfin ən fəal, ən ağıllı, ən çalışqan, ümumiyyətlə ailənin evlatları, super evlatlar olur. Sonra da eşitmişəm ki, Lomonosov adını Moskva Universitetinin özünə, əsas şöbəsinə daxil olur. Oranı da qutarıb. İndi mən ayrı o barədə o vaxtlardan sonra İlkinin yalnız yaxşılığını eşitmişəm. Yəni, onun İlkin Süleymanovun bu qətli törədəcəyinə bir kənd sakin olaraq mən heç cür ağlıma sığışdıra bilmərəm ki, İlkin elə bir hərəkətin iştirakçısı olsun, elə bir hərəkət İlkindən başlayırsın. Çünki ömründə təsəvvür eləmərəm. Yəni, bunun nə, laq belə gözümlə konkret görməsəm, mən inanmaram ki, İlkin elə hərəkət. İlkin elə bir insan olmayıb, elə bir insan deyil. Mən çox təəssüf eləyirəm ki, İlkin bu cür dolaşıb, bu cür ağır cinayətə də dolaşıb, çox təəssüf. Mən onun atasının, anasının qarşısında da baş əyərəm,
Mənim müəllimim olub atası, məşhur müəllimdir, yetişdirmələri Respublika miqyasında tanınan adamdır. Mən onun çəkdiyi əzab əziyyəti duyuram, hiss eləyirəm və çox təəssüf eləyirəm. Mən bunun sübuta yetməsini istəyirəm. Ya sübuta yetsin, deyərəm ki, zərərli yoxdur da, yəqin ki, Allah şeytana lənət eləsin, nəsə olur. Amma mən ağlıma sığışdıra bilmirəm. Mən üçün Süleyman bu hadisəni törədər. Mən təsəvvür edə bilmərəm ki, ilkindən elə bir hərəkət çıxa. Yəni, səhv eləyərək haradasa, amma elə bir hərəkət çıxa. Elə bir hərəkət. Yəni, belə bu artıq, bu tamam başqa şeydir. Bu təkmilləşmiş, belə o sahədə yetişmiş cinayətkar əməlidir. Bu ilkin əməli deyil. Mən təsəvvür eləmirəm, mən inanmıram. Mən ilkinə çox təəssüf eləyirəm, ilkin belə bir yerdə dolaşıb, yenə də onun ailəsinin qarşısında baş əyirəm İbrahim müəllimə. Öz duyğularımı, öz hisslərimi İbrahim müəllimə mən deməyə cəsarət eləyib onunla qarşılaşa bilmirəm, təsəvvür eləyirəm. İlk öncə özünüzü təqdim edin. Üzü belə də olar, problem yox. Maşınlar. Barışan belə çəkir. Aybala, birinci hamımız kənd sakiniyik, bu mənada ikinci müəlliməyəm. İlkinin... Bildiyiniz kimi, kənd sakinləri 182 nəfərin imzasında ölkə başçısıdır. Müraciət elədik biz inanmırıq ki, İlkin Süleymanov bu hadisəni törədə və xüsusi nəzarətə götür, məhkəmə prosesini xüsusi nəzarətə götürməyə xahiş olundu. Yəni, qız, yəni Nərmin də bizim balamızdır, bizim kəndin uşağıdır. İlkin də tanıdığımız ən nümunəvi ailənin evladıdır. Özünü də xüsusi tanıyırıq, atası da hamımızın müəllimimiz olub. Elə şəxsən mən fizika müəllimiyəm, İbrahim müəllim mənim müəllimim olub. İbrahim müəllimin ailəsindən yox, heç qohumlarından elə bir səhv hərəkət hələ bizim kəndin heç bir üzvü görməyibdir. Yəni, kəndçi olaraq da, qohum olaraq da, elov olaraq da heç asımız ona inanmırıq ki, elə bir iş o ailədən, o uşaqdan görünə. İlkin Süleymanov, xeyr. Ümumiyyətlə, törədə bilməz. Öncə, İlkin Süleymanovda hər hansı bir psixi problemlər var idi deyirlər. İlkin, elə bir problemlərini hiss etmişdim və İlkin ya Süleymanovun, yenə deyirəm, məktəbdəyikən tanıyırıq, bir əla oxuyan şagird. Yəni, o dövrdə, indi testlə idi, o dövrdə 4 imtihan verib qəbul olurdular. 4-5 ilə o Moskva Dövlət Universitetinə qəbul olmuşdu. Yəni, nümunəvinin nümunəvisi kimi, belə bir şagird kimi tanıdıq. Sonra da evində, eşiyində əvvəlcə işlədi, eşitdik işlədi yaxşı yerdə. İndi niyə işləmədiyini sonra bilmədik. İşsiz olaraq evində ancaq yenə heç kimlə, nə işi, nə gücü, gördüyünə salam əleyküm, müəllim kimi, hörmət kimi yaxınlaşırdı. Öz öyündə işində, işinlə, gücünlə, xeyr, heç nə, onda artıq hərəkət nə görməmişik, nə eşitməmişik, nə bilmirik. Ola bilməz, ola bilməz. İlkindən o iş ola bilməz. Bildiyimiz ki, bu ailənin oğlu deyə yox, Nə düşünün siz, İlkin Süleymanov, bir kəndçiniz olaraq, ümumiyyətlə Süleymanovlar ailəsini, Qulyevlər ailəsini necə tanıyırsınız və İlkin Süleymanovun həqiqətən bu qətli törədəcəyinə inanırsınız kənd sakini olaraq? Yox, valla, heç vaxt inanmamışıq, inanmarıq da heç vaxt. Çünki onlar bir mərifətli, qanacaqlı ailədirlər, ziyalı ailədir. Qabağımızdan gələn, o salamı da verəndə tona-tona verib hamıya. O elə mərifətli, qanacaqlı, heç vaxt gözləmərik ki, o elə bir hərəkət eləsin. İlkinin bu cinayət işinlə heç bir əlaqəsi yoxdur. Mən oktyabrın 12-sində ağır xəstə vəziyyətə düşmüşəm, koma vəziyyətinə. O vaxtda mənim qızım oxarda olurdu, ayrı öyü var. O köçdü bizə gəldi anasına və mənə qulluq eləməyə. İlkin də bir neçə gün getdi, onların evində qaldı, sonra gəldi bizdə. Bax, bu mənim kravatımdır, onun üzündə də bir kravat var. İlkin həmişə o kravatda yatıb, gecə mənə qulluq eləyibdi. Qızı isə gündüz qulluq eləyibdi. İlkinin bu cinayət işindən əlaqəsi yoxdur.
kimsə bu cinayətkar öz cinayətini İlkinin boynuna yükləmək üçün onlara deyir ki, deyin ki, cinayətkar İlkindir. Ancaq İlkinin bu cinayətkinlə heç bir əlaqəsi yoxdur. İlkin Süleymanov yanvar ayının 6-cı tutulandan sonra, çünki ictimaiyyətə yanvar ayının, 2020-ci ilin yanvar ayının 10-u açıqlandı ki, İlkin Süleymanov özü könüllü olaraq güya təslim olur. Amma kənd sakinləri sizdə dəfələrlə vurğulamışsınız ki, yanvar ayının 6-cı tutulub. 6-cı tutulandan sonra ümumiyyətlə İlkin Süleymanovu buraxıb yenidən ayın 10-u mu tutdular, yoxsa 6-cıdə həbs olundu və artıq 2-cilə yaxındı ki, həbsdədir? 6-cında o kimsə gətirib o cəsədi orada, yanmış cəsədi orada yandırdı. Və İlkin görüb bunu birinci dəfə, qonşuları da xəbər edib cəsədi söndürüblər. Sonra polis idarəsindən məlumat verdilər, gəldilər, dedilər ki, əvvəlcə dedilər qızın əyində nə, uşağın əyində nə var, ayağında nə var. Ona görə polis rəisi dedi ki, o qız Nərminin cəsədi, bu cəsəd. Ancaq o vaxtda dedilər bunu birinci kim görüb, ilkin dedi mən görmüşəm. Elə o vaxtı yanvarın 6-sından apardılar axşam. Ondan sonra bizlə heç görüşə də imkan vermədilər, bizlə görüşmədi və orada saxladılar ayın 10-una kimi. Təzdən ayın 10-unda polis rəisi məlumat verdi ki, cinayətkar tapmışıq. O cinayətkar da ilkindi dedi. Ancaq ilkinin bu cinayətkindən heç bir əlaqəsi yox idi. Yanvar ayın 6-sı həbs olunandan sonra sizlə görüşmək ilkini hər hansı bir icazə verdilər mi? Aynı, yox. 6-sından 10-una qədər. Yox, görüşməmişik. Ona imkan vermədilər. Çünki ilkin ağır işgəncələr altında olub həmin müddətdə. Ağır işgəncə biz ona yalnız yemək yaparırdıq. İlkin demək, ayın 6-sından 10-una qədər polis idarəsində ağır işgəncələr altında olub. Biz hər gün ona yemək çay göndərirdik. Onlar da verməyiblər. Sonra ayın 10-undan sonra ilkin aşkar oldu, aşkar olundu ki, cinayətkar buldu. Ondan sonra getdik biz qabları zadalmağa, gördük yapardığımız yemək zat hamısı eləcə durur, heç nə verilməyib ona. Demək, 6-sından 10-una qədər ona bir damcı su da verilməyib. Aş, su orada qalır, ağır işgəncələr veriblər. Axırda deyiblər ki, əgər sən boynuna götürməsən bu cinayət işini, onda səni valideynlərini, qardaşını, bacını da gətirib səni saldığımız günü salıcaq. Deyib, onda mənanı ayrışsın, qayrın onların işiniz olmasın. Nəticədə, demək, ilkin cinayətkar hesab eləndi, ancaq cinayətkar olmadığı halda əsl cinayətkar arxada, bu işin arxasında durur. İstəyir ki, öz törətdiyi cinayəti ilkinin boynuna yazsın. Çox sağ olun, Allah köməkdir. Sağ olun.